Xoşbəxtinizdir, Vətəndaş kanalının izləyiciləri. Yasamar rayonundan salamlayıram sizi. Yeni təmirdən çıxmış 61 kvadrat ölçülü bir mənzil təqdim edəcəm bugün sizə. Mənzil yerləşir Qələbə dairəsi yaxınlığında. İnşaatçılar metrosuna piyada təxminən maksimum 10 dəqiqəlik məsafədə, 20 yanvar metrosuna isə 15-20 dəqiqəlik piyada məsafədə yerləşən bir binada, yeni istifadəyə verilmiş bir binada mənzil təqdim edəcəm. Mənzil 61 kvadrat ölçüdən ibarətdir. 19 mərtəbəli yeni tikilinin 14-cü mərtəbəsində yerləşir. Bir otaqlı olub, kökağı düzəldilib. Koridor hissəsini göstərirəm. Döşəmə, qrayncısı döşəmədir. Keyfiyyətli təmiri var mənzilin. Giriş qapısını görürsünüz. Giriş qapısından solda geniş bir qarderob mebelimizin yeri saxlanılıb. İstəyir uğun bura ümumi mebeli ola bilər. Hətta paltaryan da yeri üçün burada yer nəzərdə tutulub, gizli paltaryan yeri. Çıxışlar quraşdırılıb. Bir otaqdan kötağı düzəlmə mənzildir. Təmir keyfiyyətli təmirdir. Xırda tamamlaması, onu tamamlama işləri qalıb. Sanuzeli göstərirəm hal-hazırda sizə. Sanuzeldə bütün aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdədir. Geniş bir moydadırı var. İkili duş kabini. İkili açılan qapı ilə. Gördüyünüz kimi su şulka, unitaz, duş aksesuarları, hər şey tam olaraq quraşdırılmış vəziyyətdədir. Divarlarında isə kafel yerinə qranitdən istifadə olunub. Buranın da döşəməsi isti döşəmədir. Daha sonra daxil olacaq mənzilin qonaq otağına. Koridor qranit idi. Bura isə keyfiyyətli laminatla, Türkiyə istehsalı laminatla döşənib. Bütün otaqlarda radiatorlar quraşdırılıb, həm yataq otağında, həm qonaq otağında. Qonaq otağın genişliyini görürsünüz. Xırda tamamlama işləri qalıb demişdim. O da nədir tamamlama işləri? Bütün aboylar quraşdırılıb. Tamamlama işləri nədir? Pərdə və lüsturların quraşdırılması qalıb. Evdə sadəcə qalan hər şey qaydasındadır. Sanuzeldə gördüyünüz aksesuarlar var idi. Mətbəx mebeli yığılıb. Soyuzunun yeridir bura və bu ölçüyə görə kifayətdə çoxsaylı şkaf olan bir mebel yığılıb. Mətbəx mebelində də qaz, respirator quraşdırılıb, mankanın aksesuarları qalıb. Kiçik detallar qalıb tamamlanası. Kifayətdə genişdir mətbəxi də. 61 kvadrata görə sol tərəfə da kollektor sistemi mənzilinin. Komut sistemi də bura quraşdırılıb. Balkon evə qatılaraq məhz genişləndirilib mətbəx və yataq otağı. Buranı göstərəcəm sizə. Buranın da döşəməsi qranit isti döşəmədir. Son olaraq keçək mənzilin yataq otağına və qiymət barədə məlumat verəcəm sizə. Və bu da mənzilin yataq otağı. Geniş yataq otağının və mətbəxin geniş alınması üçün balkon mənzilə qatılaraq həm mətbəx genişləndirilib, həm də yataq otağı genişləndirilib. Gördüyünüz kimi yataq otağında taxtın yeri, şkaf yeri də şkafda rahatlıqla yerləşdirmək olar. Bir internet çıxış buradadır. Və havalanma və işıqlanması üçün mətbəxdən bir pəncərə qoyulub bura. Belə, 61 kvadrat ölçü Yasamal rayonu Həsən bəy Zərdabi prospektində İnşaatçılar metrosuna yaxın məsafədə, Qələbə dairəsinə yaxın məsafədə 19 mərtəbəli yeni tikili, yeni istifadəyə verilmiş binanın 14-cü mərtəbəsində iki otağa düzəlmiş bir mənzil təqdim etdim sizə. Bina barədə deyim, bina yeraltı 5 mərtəbə avtoparkingi olan binalardandır. 3 ədəd sürətli liftləri var bloklarda. Keyfiyyətli tanınmış binalardandır. Mənzilin start olaraq təyin edilən qiyməti isə 122 min manatdır. Real alıcılara endirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyilə, hörmətlə, Rəqəmin Bakı.